Salam hörmətli kanal izləyicilərimiz. Abşeron rayonu Novxanda yeni həyət evimiz satışa çıxıb. Həyət evimiz Kanyon restoranından təxminən 300 metr içəridə yerləşir. Həyət evimiz ümumi 10 sotun içində yerləşir. Sənəddə 9 sot yarımdır. Gördüyünüz kimi belə bir tikilisi var. Bura tikilinin aşağıda qaracıdır. Aşağıda daha bir lehli mətbəx. Biz həyətlə tanış edim sizi. Gördüyünüz kimi 10 tonluq süsəni. Böyle bir geniş həyəti var. Həyətində müxtəlif meyvə ağacları. Həyətdə biraz abadlaşdıq işte aparmalıdır. Evimiz isə ümumən 3 otaqdan ibarətdir. Aşağıda lehman var. Sanitar qovşağı. Gözür şimdi qarazını göstərdim orada. Tanış edirəm sizi. Girərkən belə bir zalımız var. Solda belə bir mətbəx yığılıb. Sanitar qovşağı. Belə bir yataq otağımız var. Belə bir uşaq otağımız var. Hörmətli kanal izləyicilərimiz, xatırladım ki, Novxanda Kalyon restoranının yanında, yəni 300 metr aralı, 10 sotun içində 3 otaqlı, kubcalı, yəni torpağında, evində hər ikisinin çıxarışı mövcuddur. Abunə olmağı unutmayın.